Hamıya salam dostlar. Bugün sizlerle birlikte yine bir Brawl Stars kupa kasma videosu ile karşınızdayım. Bugün 71.200 olmaya çalışacağım. Bağışlayın, 71.000 ve 71.100 kupaları paylaşa bilmədim. Başka yerdeydim. Ama indi paylaşa biləcəm 71.200 kupayı. Yavaştan başlayaq ilk oyunumuzla. Rəqiblər çox da çətin görsənmir, amma yenə də diqqətli oynamaq lazımdır. Çünki səviyyəsi aşağı bir karakterlə oynayırıq. Sürətli şeylər götürək, qutuları. Qəşəng, süper kasa bilərik. İstəyirsiniz belə eləyəm, mən oyunu oynayıb gəlim. Çünki uzun sürəcək biraz. Və bu oyunumuzu rahatlıqla udduq. İndi keçək son oyuna.